Salam Rəmər bəyiniz, axşamınız xeyir olsun. Çox ciddi bir komandaya qarşı oynayırıq, hazırlaşırıq. Təkcə nəticələri ilə yox və həm də öz baxımlı oyunu ilə bugün Bundesliga'da liderdir və çox yaxşı, bacarılı futbolçulardan formalaşmış bir komandadır və çox da istekli, bacarıqlı, ümumiyyən futbol kariyerası çox geniş bir məşqçiləri var. Hansı ki bizim hamımızın hörmət etdiyi bir şəxsiyyət idi. Öz davranışı ilə, oyunu ilə, kapitanlığı ilə. Ümumiyyən belə, bugün də hiss olunur ki, oyunların, komandanın oyununda bu futbolçunun, futbolçu kimi nədir olmuşsa, Alonso eləcə də məşqçilikdə o ciddi tələbkar, yəni futbolçularından, komandasından bunu istəyir. Və belə də inşallah biz də çalışırıq ki, çox diqqətli olaq və çox yaxşı mübarizə aparaq bu komandaya qarşı və futbolçularım demək olar ki, buna hazırdırlar və sabah hər biri meydanda inşallah ən yaxşı oyunlarından birini göstərəcəklər.